Bəşəriyyətin ən böyük ixtiralarından biri velosipeddir. Mütəxəssislər bildirirlər ki, velosiped sürmək insanın əhvalına da yaxşı təsir edir. Şübhəsiz ki, hər birimiz uşaqlıqda valideynlərimizdən velosiped istəmişik. Bəs görəsən, velosiped sürmək insan sağlamlığında nə qədər rol oynayır? Biz bu sualın cavabını bugün peşəkarlardan öyrənəcəyik. Müasir dünyada velosiped artıq insan həyatının vacib hissəsinə çevrilib. Velosipedi boş vaxtlarda sürənlər də var, ondan aktiv nəqliyyat vasitəsi kimi istifadə edənlər də. Velosiped yaranmamışdan əvvəlki dövrü təsəvvür etmək çətindir. İki təkərli at icad olunandan bugünə qədər daima inkişaf edib dəyişilsə də, əsas prinsipi olduğu kimi qalıb. Çərçivə, iki təkər və pedallar. Dövrlər dəyişsə də, velosipedə maraq dəyişmir. Velosiped Federasiyasının nəzdində olan klubda məşqçi kimi fəaliyyət göstərən Elgün Əlizadə bizimlə söhbətdə bu idman növü ilə peşəkar şəkildə məşğul olmaq üçün lazım olan əsas prinsipləri sadaladı. Hər bir idmanda olduğu kimi, velosiped idmanında da gənc yaşda da başlamaq daha məsləhətdir. Yəni, uşağın sağlamlığı üçün, fiziki inkişafı üçün yəni, çox vacibdir. Mənim ən balaca tələbəm 5 yaşı var, öz bacım oğludur. Velosiped sürmək ürək, damar və qan dövranı sistemini yaxşılaşdırır. Həftədə 30 kilometr yol qət etməklə ürək xəstəliklərinin yaranma riskini 50% azaltmaq mümkündür. Bu gəzinti zamanı müxtəlif qrup əzəllər işləyir və bu yalnız ürəyə deyil, digər orqanların fəaliyyətinə də müsbət təsir göstərir. Həvəskarlar yola çıxmazdan əvvəl uzun məsafəyə hansı ki qət etməlidirlər. Daha yaxşı olar ki, ilk növbədə qidalarına fikir versinlər. Yəni, düzgün qidalanmaq lazımdır. Düzgün qida olduqda yəni, daha uzun məsafəni qət etmək imkanı yaradır insanda. Mütəxəssislərin fikrincə, velosipedə minmək eyni vaxtda diz və ayaq əzəllərini də gücləndirir. Ayaqlarınızla pedalları çevirərkən əzəllərinizi inkişaf etdirir, maddələr mübadiləsi sürətini artırırsınız. Əsasən qış məşqlərində, qış hazırlığında daha çox üzgüçülük, fiziki məşqlərinə, zala gedirik, yəni biraz çəkilərlə belə deyim, məşqlərimiz olur. Yəni üzgüçülüklə də məşğul olsalar daha məsləhət olar. Velo təlimlərdə iradə, məsuliyyət, rəqabət ruhu aşılanır. Bu, şəxsiyyəti inkişaf etdirir. Təkcə idmanda deyil, həyatda da hədəflərə çatmaq öyrədir. Bunun sayəsində onlar öz qabiliyyətlərini göstərməyi və qorxuya qalib gəlməyi öyrənirlər. Mən bu idmanı çox sevirəm. Məktəblə əlaqədar bura gəlin və bu mənə çox yaxşı təsir edir. Çoxdan da bu idmanı məşğulam və həvəskaram. Gələcəkdə istəyirəm ki, bu idmanı təmsil edim və Azərbaycanda ən peşəkar velosiped sürəni olur. Məşqlərimiz həftə içi hər gün keçirilir. 2 saat, 3 saat müddətində məşqlərimiz olur. Məşqlərimiz də ödənişsizdir, yəni heç bir ödəniş tələb olunmur. Valideynlərin hər birinə səslənirik, uşaqlarınızı, övladlarınızı idmana gətirin, sağlam olsunlar, sağlam ruhda böyüsünlər. Sistemli velosiped sürmək sağlam həyat yaşamaq yolunda mühüm rol oynayır. Bu idman ilk növbədə vaxta dəyər vermək öyrədir. İdeal bədən quruluşuna malik olmaq isə insana qeyri-adi həz yaşadır. Reportajımızı Albert Einstein'in məşhur aforizmi ilə tamamlamaq istəyirəm. Həyat velosiped sürməyə bənziyir. Balansı saxlamaq üçün daim hərəkətdə olmalısan. Gəlin biz də daim hərəkətdə olaq, sağlam və gümrah olaq.